dəyə. Həqiqətən də sizin dediyiniz kimi Azərbaycanın korrupsioner hakimiyyəti bütövlükdə Avropa üçün baş ağrısına çevrilib. Sanki xüsusi bir dedektorla bunlar bütün dünyadan özlərinə uyğun adamları, yəni korrupsiyaya meylli adamları tapırlar. Onları öz cinayətkar şəbəkələrinə qoşurlar və sonra da bu adamlar bədbəxt olur. Çünki Azərbaycandan fərqli olaraq o ölkələrdə demokratiya var qanunçuluq var, hüquq mühafizə orqanları həmin adamları ifşa edir. Beləliklə Almaniya parlamentinin 5 üzvünün siyasi karyerasını bitirdi Azərbaycan hakimiyyəti. İndi sosial şəbəkələrdə görürəm ki, ironiya və lağla bizim soydaşlarımız yazırlar ki, "Axır ki Azərbaycan hakimiyyəti Almaniyanı dağda bildi, işarə olunur ki, Almaniya insan haqqlarını müdafiə etdiyi üçün Siyasi məhbuslara azadlıq tələb elədiyi üçün AS TV illər öncə bir kampaniya başlatmışdı, Almaniyanı dağıtmaq kampaniyası. İndi həyatın ironiyasına baxın ki, indi korrupsiya şəbəkəsinə Almaniyalı siyasətçiləri bulaştırmaqla Almaniyanı bu şəkildə pis vəziyyətə qoyurlar. Faktiki rüsqla edirlər. Artıq 5 nəfər. Bu balaca deyil, hardasa bir demək olar ki, Alman Bundesdəqində qrup da yarada bilərdi bu 5 nəfər. 5 nəfər öz statuslarını itiriblər, toxunulmazlığını itiriblər. Onlarla bağlı prokurorluq araşdırması aparır. Artıq onlarla bağlı çox ciddi iddialar var ki, Azərbaycan hakimiyyətindən pul alaraq, rüşvət alaraq Azərbaycandakı qanunsuzluqlara aşbanın göz yummasına nail olublar. Yaddınızda var, hakkında çox danışmışıq. Hələ uzaq 2013-cü ildə Ştirasserin siyasi məhbuslarla bağlı siyahısı Səsverməyə çıxarlanda Aşpada həmin o məruzə keçmədi. Nəyə görə keçmədi? Bax, həmin o İtaliyalı Luka Valentinin, Pedro Agramuntun, Aşpanın prezidenti, həmin bu Alman deputatların səyi nəticəsində Azərbaycan hökuməti orada pul verib, insan hüquqlarını müdafiə edən qətnamənin qarşısını ala bilmişdi. İndi həmin prosesin dırnaqarası qəhrəmanlarından biri Hələ bu ilin yanvar ayında deputat Toxunulmazlığı əlindən alınmış. Kare Stretsin Kubadan qayıdan zaman təyyarədə vəziyyəti pisləşib. Təyyarə eniş edib, təcili eniş edib, amma deməli xeyri olmayıb, o vəfat edib. İndi təbii ki, ölümün səbəblərini müəyyən ekspertizadan sonra müəyyənləşdirib deyəcəklər, amma Cuman etməyənlər ki, onun səhhətinin pisləşməsində son aylarda yaşadığı stresslərin də rolu olub. O cinayət başında yaxalanıb. Onun evində, ofisində keçirilən o axtarış prosesində yüzə qədər polis, prokurorluq əməkdaşı iştirak edib. Bütün Almaniya mətbuatı həmin bu 5 deputatın necə Azərbaycandakı korrupsioner rejimi qoruduqlarından, onlardan necə pul almaqlarından yazıb. Demək olar ki, Almaniyanın elə nüfuzlu qazetə küplərin informasiya vasitəsi qalmayib ki, alman deputatların Azərbaycandakı ailə hakimiyyətinin cinayətlərini gizlətməkdən ötrür. İnsan hüquqları pozuntularına, seçki saxtakarlığına haqq qazandırmaqdan ötrür. Azərbaycandakı rejim təmsilçilərindən rüşvət almasını yazıb bu adamları viabr edəməsin. Həqiqətən də böyük bir rüşvayçılıqdır. Və baxın ki, sonu nə ilə başa çatdı? Bu adam artıq yaşaya bilmədi bu şəkildə. İndi başqa müəmmələr var, yoxdur, onu gələcəkdə istintaq müəyyənləşdirəcək. Tamamilə doğru deyirsiniz. Azərbaycan hakimiyyətinin Avropanı korrupsiyaya bulaştırması artıq bir neçə ildir ki, təkcə həmin şəxslərin rüşvəyə edilməsi ilə, siyasi karyeralarının bitməsi ilə nəticələnmir. Həm də artıq real itkilər var. Siz vurğuladınız Maltalı jurnalist, hansı ki, Malta hökuməti ilə Azərbaycandakı hakim ailənin arasındakı müəyyən korrupsiya əlaqələrini araşdırmışdı, Dafna Galizia, o, maşını partladaraq öldürüldü və bütün o istintaq prosesində Azərbaycan hakimiyyəti bütün Avropaya təqdim olundu. İndi bir düşünün. Azərbaycan iqtidarı, İlham Əliyev hakimiyyəti Azərbaycanı dünyaya, Avropaya necə təqdim edir? Almaniya haqqında danışdıq. Bu 5 deputatın cinayətləri haqqında son həftələrdə demək olar ki yazmayan nüfuzlu Alman kütləvin informasiya vasitəsi qalmayıb və onlar yalnız o deputatlarından yazmırlar. Həm də təfsilatıyla yazırlar ki, Azərbaycanda necə bir ailə hakimiyyəti qurulub, necə burada siyasi opponentlər repressiya olunur. Necə beynəlxalq təşkilatlarda həmin bu tirkli pullar vasitəsilə, kürü diplomatiyası vasitəsilə siyasətçilər ələ alınır. Buların hamısı Azərbaycan hakimiyyətini ifşa eləyir. Malta'dakı işlə ilə bağlı, Baş nazir Musqatın istifaya getməsi ilə bağlı bir neçə il davam edən prosesin hamısında SOKAR, Azərbaycan hökuməti, Azərbaycan iqtidarına bağlı banklar, Azərbaycandan gedən çirklü pullar, Maltadakı banklardan o pulların başqa hesablara, ofşorlara daşınması dönə-dönə yazıldı. Bundan biraz əvvəl isə Danimarkanın Danske bankı Nəinki Danimarkanın Avropanın ən məşhur, böyük, qədim banklarından biridir. Onun Estoniya filialı sizə məlum olan Azərbaycan landromatı işi üzrə ifşa olundu. Həmin o Estoniya filialının rəhbəri də ölü tapıldı. Sonra dedilər ki, intihardır. İndi intihardır mı, başqa bir məsələ varmı arxasında bu ölümün bilmirəm. Amma Danske Bankın Estoniya filialının rəhbəri hansının ki, vasitəsi ilə 2 il ərzində Azərbaycandan ofşor hesablara, Londondakı 4 ofşor hesaba 3.9 milyard dollar pul köçürülmüşdü. Həmin filialın rəhbəri ölü tapıldı, o da həyatını itirdi. 10 nəfər bankın məsul işçisi həbs olundu. Belə təqdim eləyirlər Azərbaycanı. Avstriyada Azərbaycanın milli pulunun çap olunması ilə bağlı neçə nəfər həbs olundu. Orda da gündəm oldu, bütün Avstriya mediyası bu barədə yazdı. Azərbaycanı Avstriyada bu şəkildə təqdim eləmiş oldular. İtaliyadakı təqdimat hələ başa çatmayıb. Neçə illərdir ki, Luka Valenti Aşpada vitse prezidentdən söhbət gedir. İtaliyanın tanınmış siyasətçilərindən biri Aşbadakı İtaliya nümayəndəliyinin başçısı 4 il müddətinə azadlıqdan məhrum edildi Azərbaycan hakimiyyətindən aldığı rüşvətə görə. Aşbanın prezidenti İspaniyadan olan siyasətçi Oradakı sağ partiyanın əsas fiqurlarından biri Aşqabanın prezidenti səviyyəsinə qədər gəlib çatmışdı karyerası. Karyerasını Azərbaycanla korrupsiya əlaqələrinə görə itirdi. Ona da ittiham vardı ki, 200 min avro dəyərində Azərbaycan hökumətindən rüşvət alıb və Pedro Agraumont da Aşqaba prezidenti vəzifəsini itirəsi oldu buna görə. Baxın, bütün demək olar ki, ölkələri bu araşdırılmalar əhatə edir. Bolqaristana qədər Rumuniyaya qədər, UNESCO-ya qədər, idman federasiyalarına qədər hər yerdə Azərbaycan hakimiyyəti öz korrupsiyası ilə özünü təqdim eləyir. Bax, bir məsələni də mən açıq deməliyəm, hörmətli bizim izləyicilərimizə. Azərbaycan kiçik bir ölkədir. Çox nadir hallarda dünyanın gündəmində olur. Məsələn, 44 günlüklüq savaş zamanı Azərbaycan özü də, Azərbaycanın dövlət başçısı da dünya mediasının, aparıcı qərb mediasının gündəminə gəlmişdi. Amma başqa vaxtlarda Azərbaycan nə zaman gəlir dünyanın gündəminə? Demək olar ki, Azərbaycan hakimiyyəti yalnız neqativ məsələlərlə gəlir dünyanın gündəminə. Küri diplomatiyası ilə bağlı gəlir, seçki saxtaçarlığı ilə gəlir, koronavirus pandemiyasından siyasi opponentlərinə qarşı sui-istifadə etməsi ilə gəlir, repressiyalarla gəlir və belə korrupsiya işləri ilə gəlir. Baxın, hətta bu savaşdan sonra bir həftə, bir ay, bəlkə bundan əvvəlki İlham Əliyev 17 ildə bir dəfə 4 saatlıq bir mətbuat konfransı keçirmişdi. Burada Azərbaycanda böyük təbliğat elədilər ki, bu mətbuat konfransından daha dünyada olmayıb, anlotsuzdur və sair və ilə xır. 1-ci dəfə idi bu 17 ildə keçirilirdi. Xarici medianın da iştiraki ilə O barədə yalnız bizim coğrafiyanın ölkələrində yazıldı, danışıldı. Türkiyədə, Ukraynada, Gürcüstanda bizə həssas bu regiona həssas məsələlər vardı. Onlar bu barədə danışdılar, yazdılar. Amma Qərb mediyası demək olar ki, heç o barədə danışmadı. Nəyi vurğulamaq istəyirəm? Biz dünyanın gündəminə çox təəssüf ki, bu korrupsioner, seçki saxtakarlığı edən, repressiv hökumətin sayəsində nadir hallarda gəlirik və çox təəssüf ki, biz dünyanın gündəminə korrupsiyayla gəlirik, Azərbaycan hakimiyyətinin korrupsiyası ilə, Azərbaycan hakimiyyətinin repressiyası ilə, Azərbaycan hakimiyyətinin seçki saxtakarlığı ilə gəlirik və çox güclü düşməni olan, həm də indihal hazırda müəyyən qədər demokratik imici olan bir düşməndir. Diplomatik siyasi savaşda olan Azərbaycan üçün bu qəbul edilməz haldır ki, Azərbaycan bütün dünyaya bu şəkildə neqativ təqdim olunur. Hətta deməli siyasətdən kənar mövzularda da yenə Azərbaycan rüşvət, korrupsiya ilə gəlir gündəmə. İdmançılara, deməli hakimlərə pul verməklə, Eurovision müsabiqəsində adamları ələ almaqla ən müxtəlif idman federasiyalarını ələ almaq cəhdləri ilə, yarışların nəticələrinə təsir göstərmək cəhdi ilə baxın, bax bu qədər neqativ bir təqdimat eləyirlər. Artıq Azərbaycan hakimiyyəti ilə bağlı və burdan biz özümüz üçün bilməliyik. Azərbaycan hökuməti də qulaqlarını tıxamaqla deyil, eşitməlidirlər və bilməlidirlər ki, dünyada Azərbaycanı belə təqdim eləyirlər. Ona görə də Azərbaycana qarşı Müəyyən neqativ münasibət olanda burdakı hamını erməni pərəst adlandırıb şantaj edirlər. Belə düşünmək lazım deyil. Əlbəttə erməni pərəstlər də var bir neçə ölkədə barmaqla sayılacaq qədər adamlar, siyasətçilər var ki, onların motivi budur. Amma məsələn Almaniya haqqında bunu necə demək olar ki? Almaniyanın mövqeyi Bundestagın 5 il, 6 il bundan qabaq verdiyi qərarla, qətnamə ilə müəyyənləşib. Azərbaycanın ərazi bütövlüyünə ən güclü dəstəyi Almaniya bir və bütünbirlə Avropa Birliyi Azərbaycanın ərazi bütövlüyünü heç vaxt şübhə altına almayıb. Amma sən Avropanın hər yerində demək olar ki, korrupsiyanın içindən çıxmırsansa, hətta AB ş kongresində 8 nəfər konqresmenə hədiyyə adı altında rüşvətlər vermisənsə, konqresin aparat rəhbərliyinə həmin o hədiyyələr, bahalı hədiyyələri əslində rüşvət məzmunlu vermisənsə və onlar üstü açılandan sonra məcbur olub o hədiyyələri qaytarıbsa və bütün deməli silah satışına qədər atqa təlumsansa və bunu bütün dünya yazıbsa, dünyanın ən parçı mətbuat orqanları yazıbsa, ən axırıncı savaşdan bir az əvvəl İsrail mətbuatı bu barədə yazmışdı. Və dünyanın vaxtaşırı gündəminə ofşorlara daşınan pullarla gəlirsənsə, təbii ki, dünyanın münasibəti neqativ olacaq və bu neqativ Azərbaycana dəyir. Baxın, Azərbaycanı təmsil edənlərin bu şəkildə dünyaya təqdim olunmasının zərərini biz dövlət və millət olaraq görürük.